Əziz dinləyicilər, artıq verilişimizin 3-cü saatındayıq və bilirsiniz ki, verilişimizin daimi dinləyiciləri bələddirlər ki, verilişimizin 3-cü saatı daha bir görüş adlanır. Həmişə olduğu kimi yenə də maraqlı bir insanla sizi həm söhbət edəcəyik və həmin insanı daha yaxından tanıyacaq. Əslində, bugün açılmış böyük bir meydan var, hansı ki, gənclər istədikləri sahədə həmin meydanda öz bilik və bacarıqlarını təsdiq edirlər. Bəlkə də bütün gəncliyin, ümumiyyətlə yeniyetməlik dövrünün ən böyük istəklərindən biri də aktyor olmaqdır. Bugünkü qonağımız da gənc, istedadlı, incəsənəti və incəsənətin bir çox növünü sevən bir insandır. Ruslan Sabirlidən söhbət gedir. Xoş gəlmişsiniz. Ruslan, dinləyicilərimiz və öz adımızdan sizi salamlayırıq. Çox sağ olun Zümrüd xanım. Mən də təşəkkür edirəm ki, məni verilişinizə dəvət elədiniz və tamaşaçılarımla, məni sevənlərlə qabaqki müddət ərzində ünsiyyətdə olacaq. İnşallah. 50 dəqiqə vaxtımız var. Ümumiyyətlə bir insan həyatını 50 dəqiqə sığdırmaq həm çətin, həm də çox asandır. Çünki insan həyatına dönüb baxanda bəlkə də 5 dəqiqə o həyata, hansı ki illərin çətinliyi o həyatın üzərindən keçir, 5 dəqiqə sığdıra bilir. Həm də ona görə çətindir ki, insan bəzən çox danışmaq ehtiyacı duyur və düşünür ki, mən 50 dəqiqə bu boyda həyatımı necə sığdıracağam. Biz çalışacağıq, əlimizdən gələn qədər 50 dəqiqədə sizi tanımaq imkanı əldə edəcəyik. Öncə uşaqlıq illərinə qayıdaq. Uşaqlığımız harda keçib, necə keçib? Çünki razılaşarsınız mənimlə ki, bütün dinləyicilərimiz bəlkə də sizi tanımır, onlar içərisində sizi tanımayanlar da var. Gəlin onlara da sizi daha yaxından təqdim edək. Əlbəttə, əslində məni tanıyanlar da, elə tanımayanlar da, yəni fərq etmir. Doğrudan ola bilər ki, heç mənim ən keçmişimi bilmirlər. Elə bu veriliş vasitəsi ilə də müəyyən məlumatları əldə edə biləcəklər. Ruslan Sabirli doğulub və böyüyüb Sumqayıt şəhərində. Elə uşaqlığım da Sumqayıt şəhərində keçib. Sırf belə deyək, Sumqayıt mentaliteti ilə, Sumqayıt düşüncəsi ilə orta məktəbi də orada bitirmişəm və ali təhsilimi də Sumqayıt Dövlət Universitetini bakalavr, magistr, aspirantura pillələrini belə Sumqayıt şəhərində bitirmişəm. İxtisasınız nə idi, Ruslan? İxtisasım incəsənətdən kənardır. Sumqayıt Dövlət Universitetində avtomatika və idarəetmə ixtisasını almışam. Amma sonra isə Kiyevdə layihə menecmenti öyrənmişəm. Bu biliklərə yiyələnmişəm və o sahədə də çalışmışam əvvəllər. Dəqiq elmlərlə daha çox maraqlanmışsınız, amma incəsənətlə tanışlığınız nə vaxt başlayıb? Bəli, dəqiq elmlər mənim həmişədə marağımda olub və atam da yəni riyaziyyatda çox güclü idi və həmişə mənə deyirdi ki, hansı fənlərdən əgər oxumaq istəmirsən, hansı fənləri oxumasan belə, amma dəqiq elmlərə xüsusi diqqət yetir. Bu ən azından sənin riyazi təfəkkürünü. Atanız da riyaziyyatçı idi? Bəli, əslində mən elə orta məktəbdə oxuyarkən dəqiq elmlərə diqqət yetirirdim. Çünki atam özü də riyaziyyatı yaxşı bilirdi və texniki elmləri bitirmişdi. O elə özü mənə həmişə deyərdi ki, hansı fənləri oxumasan belə mütləq dəqiq fənləri oxu, bu sənə gələcəkdə də lazım olacaq. Ən azından riyazi təfəkkürün inkişaf etmiş olacaq, məntiq yaxşı işləyəcəksən də. Beləliklə mən də elə atamın sözünü belə əlimdə bayraq eləyib, belə o istiqamətdə də getmişdim. Amma bununla yanaşı mən musiqi təhsilində alırdım. Orta musiqi təhsilliyəm, tar sinfini bitirmişəm. Və tarı keçdikdə biz o vaxtı fortepiano, solfejodan da dərs alırdıq. Və belə oldu ki, bir yaxın qohum fortepiano hədiyə elədi ad günümdə mənə. Elə fortepianoya daha böyük meyil göstərdim, sonra nəinki tara. İndi tarı unutmuşam, amma fortepiano da ifa eləmək qaldı. Bundan əlavə orta məktəbin elə tədbirlərində də mən ifalar eləyirdim. Sonra müəyyən bir müddət başladı ki, mən hətta fokuslar göstərməyə başladım. Bu sahəyə də marağım oldu və yəni baxmayaraq ki, dəqiq elmlər öyrənirdim, amma incəsənətə bir meyl var idi və mən o vaxtdan artıq hiss edirdim ki, yaradıcı insanam. Hətta sizə bir şey deyim, mən 10-11-ci siniflərdə oxuyanda ilk melodiyamı bəstələmişdim. Çiçəklərin rəqsi adlanırdı bu. Onu da indi yəqin ki, yaxınlarda professional aranjman edib verəcəm, çünki zənnimcə qəşəng melodiyadır, bəyənəcəklər. İnşallah. Ümumiyyətlə, belə bir fikir var həm də ki, dəqiqlik əsl incəsənət insanları üçün incəsənət heç bir zaman nə teatr, nə kino, nə musiqi əyləncə vasitəsi olmayıb. Düşüncə vasitəsidir əslində hər üçü və dəqiqlik əslində incəsənət üçün ən vacib olan amillərdən biridir. Sözsüz istirahət etmək, dincəlmək, sözün yaxşı və mədəni mənasında istirahət etmək istəyən insanlar yaxşı musiqi dinləyir, yaxşı maraqlı teatrlara, filmlərə yollanırlar. Bununla yanaşı həm də bir dəqiqlik var, hansı ki peşəkar incəsənət sevərlər, nəinki incəsənət insanları, hətta sevərlər belə o dəqiqlikdə bir boşluq görəndə razı qalmırlar görünən işdən. Biz həm avtomatikanı, həm menecmenti qoyaq bir kənara, danışaq sizin incəsənətlə olan
əlaqənizdə. Kino ilə bağlılığınız necə yarandı? Hələ sizin kino sahəsində olan fəaliyyətlərinizlə yaxından tanış olaq. Necə oldu ki, kinoya ilk dəvətinizi aldınız və necə oldu ki, siz özünüzü nəinki öz ixtisasınızda, məhz kinoda, kino aktyoru kimi görməyə başladınız? Bilirsiniz, bu kinoya çəkilmək mənim elə uşaq vaxtından arzum idi. Çünki bir yaradıcı, bir incəsənət adamı olaraq özümü hiss edirdim, amma belə nəsib olmuşdu ki, incəsənət universitetinə qəbul olmadım. Yəni sənədlərimi heç vermədim ora. Amma bu arzu içimdə həmişə qaldı. Mən hətta aspiranturanı bitirəndən sonra dövlət qulluğunda çalışdım, beynəlxalq əlaqələr şöbəsində. Amma həyatımın bir elə bir anı gəldi ki, o içimdə qalan yaradıcılıq, o orta məktəbdə, universitet illərində göstərdiyim incəsənətlə bağlı fəaliyyəti tam durdurmuşdum, çünki çalışırdım. Və bu yaradıcılıq potensialı içərdən yığıldı və mən gördüm artıq bacarmam, mən bunu harası xərcləməliyəm. Və həyatımın müəyyən bir nöqtəsində kifayət qədər yaşım var idi və həyatımı bu vaxta kimi əldə elədiyim nailiyyətləri birdən durdurdum, ərzəmi yazdım, işdən çıxdım və sırf yaradıcılıqla bağlı başladım fəaliyyət göstərməyə. Və bu kinoya çəkilmək həvəsim də qalmışdı deyə elə düşünürdüm ki, mən sırf ekranlarda görünməliyəm, bir aktyor kimi, bir oyunçu kimi görsənməliyəm və başladım özərimdə çalışmağa. İlk etdiyim şey gedib fotosessiya eləmək oldu, sonra bu şəkilləri film çəkən, reklam çəkən şirkətlərə göndərmək oldu və tezliklə də bir təklif aldım və reklamda çəkildim. Mənim yəni kinoya gəlişim reklamlardan olub. Çünki mən o menecmenti bitirdiyimə görə də məqsədlərə çatmaq üçün öz həyatını necə planlamalı olmağı da çox gözəl bilirdim və bilirdim ki, əgər reklamlara çəkilsəm, mənim bütün rejissorlar görəcəklər ekrandan və şansım artacaq kinoya düşmək, dəvətlərim arta bilər. Və belə də oldu. Sonra müəyyən o reklamlara çəkiləndən sonra Sənubər xanım İskəndərli ilə biz dostluq edirik, çox yaxşı münasibətlərimiz var. Ona da bildirmişdim ki, mən kinoya çəkilmək istəyirdim və o zamanlar Sənubər xanım da Qaynana serialında çəkilirdi, həm də ikinci rejissor idi aktyorlarla iş üzrə. Bir gün gələdi ki, Ruslan bəs gəl, bir epizodik rol var Qaynana serialında. Gəl səni yoxlayaq da görək çox can atırsan kinoya çəkilmək. İndi reklamı başa düşdü. Görək kinoda necə alınır. Əslində Sənubər xanımı da salamlayırıq və Sənubər xanım həmişə bu baxımdan çox təvazökardır. Yəni əslində bunu başa düşmək peşə paxıllığı deyilən bir paxıllıq var, amma o xanım bu hissdən uzaq olan aktrisalarımızdandır. Sənubər xanım çox ürəyi təmiz və ürəyi geniş bir insandır. Doğrudan da hamıya əl tutsun, kömək eləsin. Baxın, dünən elə yerli telekanallardan birində təsadüfən açdım, gördüm axşam verilişdədir və görürəm ki 4 qonaqdılar, Sənubər xanım da onların yanındadır. O 3 qonaq danışır, özünü nəsə belə bir aktyorlarda, ümumiyyətlə bu yaradıcı adamlarda belə bir şey var da, çalışırlar verilişə üçün də çox danışsınlar ki o krupnu kadrda bunları göstərsinlər, ekranda daha çox görsünlər. Sənubər xanım isə təvazökar oturub sual verəndə suala cavab verir, yoxsa da susur. Və elə bir situasiyada 2 gün qabaq mən başqa verilişdə olmuşdum. Elə götürdüm, mesaj yazdım ki, Sənubər xanım çox gözəl görünürdünüz, amma yaradıcı insan o saat seçilir də. Doğrudan Sənubər xanım ancaq yaradıcılığına, ancaq peşəsinə fikir verir. Yəni, onun üçün önəmli deyil, özünü gözə soxsun və elədiyi yaxşılıqları da heç vaxt inanın ki, üzə gətirməz. Mən isə hansı verilişə gedirəm, deyirəm ki, mən Sənubər xanım ilk dəfə Qaynana serialına dəvət edib. Dəvət etdi və orada epizodik o rolu oynadım. Rol da belə bir çox məzəli bir rol idi. Bilirsiniz, Qaynana serialı özü biraz bəli, komediya. Bəli, janrında bir serial idi. Deməli, xaricdən o turizm şirkətindən bir xarici qonaq gəlməlidir bunların ofisini yoxlamağa və təbii ki, bunlar da hazırlaşırlar, ingilis dili öyrənirlər, nəm belə buna necə danışacaqlar. Həmin qonaq mən idim. Bu qonaq gələndə bunlar hamısı ingiliscə salamlaşırlar, elirlər. Axırda bu da azərbaycanca salam deyir. Sən demə belə azərbaycanlıymış, köçüb yaşayırmış orada və belə dialoq gedir. Çox maraqlı. İndi deyəcəyim söz bir qədər mənim üçün təvazökarlıqdan kənar olacaq, amma Sənubər xanım özü də təsdiqləyə bilər bunu. Elə o rolu oynayanda bir də gördüm stop verilən kimi Sənubər xanım əl çaldı, dedi: "Bravo Ruslan, bəs səndə alınır, mən səndə belə gözləmirdim açığı." Dəvət eləmişdim düzdür, xətrini sındırmamaq üçün. Amma çox qəşəng alındı və səndə hər şey alınacaq. Öz üzərində işləsən, daha da irəli gedə biləcəksən. Və bu mənim üçün artıq Sənubər xanımız bu sözü trampilin oldu. Mən daha da həvəsləndim və başladım öz üzərində çalışmağa. Həqiqətən də bu gün indi kifayət qədər bir az da irəli getmiş sayıla bilərəm. Ruslan, biraz sonra davam edəcəyik növbəti film təklifləri haqqında, amma istəyirəm, bax, yəqin sizi dinləyən gənclər var və biraz da mənfi tərəfindən onlara nümunə olmayaq. Nə xoş müsbət nümunə olsaq, amma indi hər kəs biraz da öz görünüşünü görüb özünü bəyənən insanlar qətiyyən sizinlə əlaqəsi yoxdur bu cümlənin, amma var, yəni gənclik də, hamımız bu gənclik, xüsusən də yeni getməlikdən gənçliyə keçdiyimiz bir dövrdə özümüzü dünya ulduzlarına bənzədirik və onlar kim olmağa çalışırıq. Onlara
necə bir risk idi əslində? Məsələn, hər kəs, hər gəncdə, hər insanda öz şəklini çəkib reklam firmalarına paylayıb da istədiyi arzuya çata bilməz, bu sözsüz belədir. Necə düşünürsünüz? Doğrudan risk idi mi, yoxsa əmin idiniz mi istədiyiniz peşəyə, istədiyiniz işin arxasınca getməkdə heç tərəddüd etdiniz mi? Bəli, tərəddüd etdim ki, o yaradıcılıq başladı, yığıldı içərimdə, yoxsa vaxtında keçə bilərdim. Amma haqlı buyurursunuz, bu böyük bir risk idi. Əslində mən hər bir addım atanda özümə əmin olaraq atıram. Yəni əmin olmadığım addımı da atmıram. Yəni o addım belə deyək də 50-nin 50-yə riskli olsa belə mən özümə güvənərək bu addımı atıram. Ətrafımdakı insanlar da deyirlər ki, səndə alınacaq, sən efirliksən və s. xarici görkəmə görə, yəni belə deyirlər. Amma bu böyük bir risk idi. Çünki mən işdən çıxdım, əmək haqsız qaldım müəyyən müddət. Amma bilirdim ki, işləyə-işləyə də mən paralel heç nəyə nail ola bilməyəcəm, əldə edə bilməyəcəm. Çünki bir işin qulpuna yapışırsansa, onun ardınca getməlisən, müəyyən qapıları açmalısan, döyməlisən və s. Bu baxımdan böyük bir risk idi. Müəyyən müddət mənim maddi dəstəyim olmadı. Amma çox şükür ki, bu gün artıq gəlib belə bir mərhələyə çatdım və doğrudan çox risklidir. Yəni çox yaxşı planlama aparmaq lazımdır, dəqiq bilmək lazımdır. İncəsənət bir nəzərdə təsir gücünə malik olan və təsirləndiyimiz bir sənətdir. Kimlərdən təsirlənmisiniz bu peşə sevgisinə? Məhz kinoya. Kino. Bilirsiniz, mənim üçün əslində belə o cür olmayıb məndə situasiya ki, kimsə ideal görünür. Mənim uşaqlıq dövrümdə Jean-Claude Van Damme var idi, Arnold Schwarzenegger var idi. Belə deyək də idman kinolarını daha çox xoşlayıram. Amma onlardan ilhamlanıb da mən kinoya gəlməmişəm. Sadəcə olaraq içində həmişə ekranlarda olmaq, məşhur olmaq, populyar olmaq, deyəcəksiniz bu biraz xəstəlikdir, amma yox deməyəcəm. Çünki mənim naturam belədir. Xəs. Mən həmişə istəmişəm məşhurluğa can atım, məni tanısınlar. Universitet illərində universitetdə demək olar ki, hamı tanıyırdı məni, yuxarı kurslar, aşağı kurslar. Çünki tədbirləri aparırdım, fokuslar nümayiş elətdirirdim, xalq mahnılarını aranjman edirdim, sintezatorlar. Belə, yəni öyrəşmişdim bu populyarlığa və bunu da istəyirdim. Buna doğru can atırdım. Amma o konkret hansı aktyordan bəhrələnən belə bir şey yoxdur. Amma ümumən kinoya aidiyyatı olmayan bəşəriyyət tarixində belə deyək. Bugünə 3 nəfər var ki, onların öz yaradıcılığında, öz potensialını bir üzə çıxardı, belə liderliyi götürüblər, öz sahələrində çevriliş, inqilab ediblər. Bunların yaradıcılığı məni həmişə ilhamlandırıb. Bunlardan biri Michael Jackson-dır, ikincisi Yanni-dir, üçüncüsü də David Copperfield-dir. Mən həmişə bu üç insana sözün yaxşı mənasında qibdə eləmişəm. Öz sahələrində doğrudan bir çevriliş eləyə biliblər və həmişə arzulamışam ki, mən də kinoya düşsəm bir çevriliş eləyə bilim və məni də bu üç nəfərin dördüncüsü mən olum, yəni bunların sırasına qatıla bilim. Buna nə dərəcədə nail ola biləcəm, bunu artıq tarix göstərəcək, gələcək göstərəcək. Əslində, arzulamaq işin yarısını görmək deməkdir və hər şey ilk addımla başlayır və biz də sözsüz ki, sizə bu arzunuzda uğurlar diləyirik. Çünki bizim üçün də maraqlı olar ki, məhz bir həmvətənimiz öz peşəsində inqilab etmək istəyir. Nədir o yenilikçilik? Yəni, kinoda necə düşünürsünüz? Nəyə ehtiyac var ki, sırf öz adınızı bugünkü Azərbaycanın müasir kino tarixinə yazmış olası? Sözsüz ki, Azərbaycanın kino tarixinə öz adlarını qızıl hərflərlə yazan yetəri qədər rejissorlarımız, aktyorlarımız, ssenaristlərimiz olub və bugün də inşallah bu davamı gəlir. Amma müasir kinomuz üçün nədir o içinizdə olan o yenilikçilik arzusu? Bilirsiniz, yəni indi yenilikçilikdən danışsa konkret bir təsəvvürüm yoxdur belə, açığım deyim ki, yəni nəsə bunu mən eləyəcəm, bunu fakt olaraq deyim sizə ki və bu mənə uğur gətirəcək. Əslində mən düşünürəm ki, aktyorun uğuru rejissordan çox asılıdır. Ola bilər ki, sən zəif aktyorsan, amma rejissor səni elə təqdim eləsin, elə gözəl bir ssenari tapıb çəksin ki, səni yəni yatıb yuxudan məşhur oyanasan, amma tanısın səni, səni bir aktyor kimi təqdim eləsin tamaşaçılara. Kəşf etsin, yaratsın. Bəli, onu eləsin və o belə bir rejissor olmadığı halda güc düşür sırf sənin öz üzərinə aktyor kimi. Yəni ssenarini götürürsən, oxuyursan, çalışırsan, nə cürsə təqdim eləyəsən bu rolu ki, bu rolu sevsinlər və rolu sevib də sonra səni sevsinlər bir aktyor kimi və şəxsiyyət kimi. Sevilmək belə bir şeydir. Keçən dəfə də bir verilişdə qonaq idim. Orada da dedim, bu bir Allahın vergisi kimi olan bir şeydir. Yəni var güclü aktyor, yaxşı oynayır, nə bilim, amma ki o tamaşaçıların sevgisini qazana bilməz. Və yaxud da ki oynayır, necə deyim, zəifdir. Nəsə bax Allahdan gələn bir şeydir ki, səndə bir xarizma olmalıdır, bir şirinlik olmalıdır, bir nə. Yəni önəmlidir ki, sən rolunu yaxşı oynayasan da təbii, amma bu tamaşaçıların sevgisi də bəxş edilmiş bir şeydir. Bir seçilmişlər də rolun üzərinə geyinmək tərzi var. Gərək o rol sənin üzərinə bir paltar kimi otursun. Necə ki
başqasının paltarı sənə yaraşmaz, eləcə də bacarmayacağın rol, sənə uyğun olmayan rol, sırf ekranda görünmək üçün razılaşdığın bir rol heç vaxt səni sevdirə bilməz, heç bir aktyoru sevdirə bilməz. Bir də bu var. Ruslan, növbəti sualımı istəyirəm, ünvanlayayım sizə. Məmnuniyyətlə sizi dinləyirik, çünki maraqlı fikirlər var. Bəs akademik olaraq, sözsüz ki, qeyd elədiniz, Allah vergisidir bu və sözsüz ki, böyük ümid, böyük arzu, istək və söylədiyiniz xarizma hər biri öz müsbət mənada təsirini göstərir. Bir də aktyorluğun akademik tərəfi var. Heç vaxt bunu professional olaraq siz də bir düşüncəli insan olaraq göz ardı edə bilmərik. Yiyələnmə fikriniz varmı, yoxsa artıq gecikdiyinizi mi düşünürsünüz və yaxud da ki, ehtiyacı duymursunuzmu? Yox, mən həmişə demişəm, müsahibələrdə də demişəm, təhsil almaq önəmlidir. Yəni tək aktyorluqda deyil, bütün sahələrdə. Bütün sahələrdə. Yəni düşürsənsə o sahəyə, o sahənin ən azı bazı biliklərini mənimsəməlisən. Bilirsiniz, bugün bakalavr təhsili almaq yenidən və s. mənim üçün gecdir. Xaricdə isə gedib o müəyyən müddəti yaşamaq, təhsil almaq vaxt itkisidir mənim üçün. Yəni, bunun maddi tərəfləri var. Həm də zamanımızdan gedir. Zaman xərcləyirsən, maddi vəsait xərcləyirsən və bunun qarşılığında da maddi vəsait gəlmirsən. Bu baxımdan. Amma mən xaricdə tez-tez master klaslara, treninglərə gedirəm. Elə son dəfə, misal üçün, mart ayını mən bir ay Almaniyada oldum. Orada qaldım və oradakı treninglərdən, master klaslardan bəhrələndim və aktyorluqla yanaşı rejissorluq master klaslarına da daxil oldum. Çünki özüm istəyirəm artıq nələrsə çəkmək, serial mı, film, qısa metrajlı və deyim ki, sizə bir qısa metrajlı film var əlimdə. Uşaqlar evinə aiddir, orada atılmış bir uşağın o ana sevgisini göstərməklə bağlı. Yəni, hal-hazırda buna sponsor axtarışları gedir. İnşallah onu çəkdikdən sonra isə bir əsər yazırıq yaxın bir dostumla və ona da bir bədii film çəkməyi planlaşdırıram. Yəni, belə təhsil çox önəmlidir və kim ki bu sahəyə gəlir, belə deyək, daha gənc insanlar bu təhsil almaq lazımdır mütləq. Yəni ən azı tutaq ki, ali məktəbi qaçırmışsınız, mənim kimi başqa ixtisas seçmisinizsə, ən azı təlimlərdə iştirak edin, kurslarda iştirak edin. Mütləq lazımdır. Ona görə də əziz valideynlər ilə üzümüzü sizə tutub fikirlərimizi sizə çatdırırıq Ruslanla birlikdə ki, lütfən uşaqlarınızın peşə seçiminə qarışmayın. Onlara psixoloji təsir etməyin. Çünki uşaqlara elə gəlir ki, yeniyetmə dövründə 11-ci sinifdə oxuyanda heç kim onun valideynindən düzgün bilmir. Amma əslində hər birimiz öz içimizdəki potensialı daha düzgün görürük. Bunun üçün 25 yaşa ehtiyac yoxdur. 13-14 yaşından biz öz potensialımızı daha yaxşı bilirik və əziz valideynlər, lütfən bizim içimizdəki o sevgini siz daha yaxşı duyun. Uşaq bizdən söhbət gedmir. Artıq uşaqlarınızın o sevgisini daha düzgün duyun və onlara doğru öz istədikləri yolda istiqamət verin. Öz seçiminizi onlara, öz həyata keçməyən arzularınızı və yaxud da ki onlara bərqərar etməyin. Sonradan belə hallar olur. Doğrudan da bəlkə siz elə 18-20-22 yaşlarından kinomuzda olsaydınız artıq daha yaxşı, daha yüksək bir yerdəydiniz. Bu belə olardı. Ola bilər. Ruslan, incəsənətin başqa növlərlə də dediniz ki, yaxınlığınız var. Onlardan biri musiqidir, tardır, fortepianodur və bəstəkarlıq. Bunun ixtisasına yiyələnmiş daha belə deyək də. Məsələn, aktyorluğu əminliklə deyə bilərəm, çünki artıq 5 baş rolu ifa eləmişəm. Bu mənim üçün kifayət qədər təcrübədir, backgrounddur və təhsilini də alıram. Amma bəstəkarlıqda mən... Bəstəkarlıq ixtisasına gələnmək hələ bəstəkar olmaq demək deyil. Bu belə. Sözsüz. Ümumiyyətlə, incəsənət sahəsi elə bir sahədir ki, bu sənin içində olmasa buna yiyələnmək mümkün deyil. O diploma almaq sənə heç nə vermir. Yəni ilk öncə səndə o içdə olmalıdır. Sonra sən gedib o biliklərə yiyələnib o istedadını idarə eləməyi öyrənməlisən. Əslində bizə hər bir ali təhsil müəssisəsi ixtisas vermir. Bizi sadəcə o ixtisasa yönəldir. Bu baxımdan da sən istedad varsa, gedirsən onu həmin uyğun ixtisasa yönəldilməklə məşğul olursan. Ona görə bəstəkarlıq yox, nəmin bəlkə melodiyalar müəllifi desək yaxşı olar. Həvəskar bəstəkar da biraz nə bilim, Cavanşir Güliyevin sözü var idi ki, deyirdi, heç həvəskar cərrah eşitmisiniz siz. yəni hər bir peşənin öz adı olmalıdır. Həvəskar sözünü əlavə eləmək heç nə dəyişmir. Cərrahdırsa cərrahdır, bəstəkardırsa bəstəkardır. Bəstəkarsınız? Yox, sadəcə olaraq melodiyalar müəllifiyəm və bayaq qeyd elədim ilk melodiyalar. Biraz sonra səsləndirəcəm əziz dinləyicilərimiz. Çox da gözəldir. Təvəzzəkarlığına baxmayın. Çox da gözəl bir melodiya səslənəcək sizin üçün. Müəllifi də Ruslan Sabirlidir. Buyurun, necə ərsəyə gəldi, onu da söyləyin. Əslində ilk melodiyamı mən 11-ci, 10-cu siniflərdə oxuyanda yazmışam Çiçəklərin rəqsi, amma bugün təqdim edəcəyimiz melodiyanı 2009-cu ildə yazmışam. Yaz xatirələri adlanır. Ümumiyyətlə bir 10-a yaxın hardasa belə bir melodiyalarım var. Yaz xatirələri təbii olaraq ki, sevgiyə həsr olunur. Belə deyək, yanımızda olmayan amma sevdiyimiz insanlara ittifaq edirəm bunu. Tamaşaçılar dinləyər, qərar verər ki, yaxşıdır, yaxşı deyil, bəyənirlər, bəyənmirlər. Sevgidən danışacağıq, yazdan da danışacağıq. Öncə isə yaz xatirələri təqdim olunsun, dərhal sonra yenidən buradayıq.
Əziz dinləyicilərimiz, çox gözəl bir melodiya dinlədik. Verilişimiz davam edir. Daha bir görüşdəyik və qonağımız, həm söhbətimiz sevilən aktyorumuz Ruslan Sabirlidir. Biraz maraqlı söhbətlər etmişik, amma istəyirik yenidən sizinlə həm söhbət olaq. Ruslan Sabirli, gənc, xarizmatik, məşhurluğa can atan, sevilməyi sevən hamı kimi əslində, heç kəs bəlkə də bu günə kimi sevgi toxluğundan ölən insan olmayıb, yeganə bir şeydir. Necə düşünürsünüz? Verilişimizin bundan öncəki saatı, ikinci saatı, bilirsiniz, qadın saatı adlanırdı və sizdən soruşmaq istəyirəm. Qadın psixologiyası, siz bunun bir yöntəmini tapmısınız mı? Belə akademik bilikləriniz var, master klaslar da keçirsiniz. Alınır mı? Necə qadınlarla yola getmək nə dərəcədə asandır, çətindir? Mənim də ümumiyyətlə belə gətirib ki, mən elə bağçadan qızlarla dostluq eləməyə də çox gözəl alınıb. Yəni qızlarla ünsiyyətim tutub, bir belə deyək, xasiyyətim tutubmu desək, bilmirəm. Həmişə qızlarla alınıb və heç bir çətinlik, problem də yaşamamışam. Amma indi siz belə bir sualı verdiniz. O günlərdə bir yaxın dostum mənə Facebookdan bir status oxudu. Deyir, nəhayət ki, kişilər qadının nə istədiyini tapdılar, amma son anda o fikrini də dəyişdi. Yəni heç bir zaman mümkün deyil qadın psixologiyasının arxasında düşmək və hər də görürsüz dəyişkən insanlı bir insanlar da görəndə, yəni kişi xeylaqlar görəndə deyirlər, onun xasiyyəti yaman əhval-ruhiyyəsi qadın kimi dəyişir, yəni hər an dəyişməyə meyillidir. Yəni qadın psixologiyası bəşəriyyətin bir hələ aça bilmədiyi bir şeydirsə, mən onu necə aça bilərəm? Mümkün deyil və bəşəriyyətin aça bilmədiyi, tərif vermədiyi növbəti hissdə sevgidir. Bu haqdan soruşacağam. Sevgi nədir? Ümumiyyətlə tərifini deyil, sadəcə sizin fikrinizi soruşuram və istəyirəm bilmək ki, sizin sferanızdan və baxışınızdan sevgi necə qəbul edirsiniz? Yaman yerdə axşamlarıq. Bilirsiniz, sevgi əslində nə bilim, hər insan üçün fərqli ola bilər. Bunun konkret formulasını bir dəqiq elmlər kimi çıxartmaq mən düşünürəm ki, düzgün deyil və mümkün də deyil. Və bu yaşdan yaşa da dəyişə bilir. Məsəl üçün, 20 yaşımızda mən həmişə deyirəm, əgər bir qız görürüksə, bir balaca xanıma oxşuyursa, xarici görkəmi figurası aşiq olmağa yetir, vurula bilirsən və sevə bilirsən. Amma bugün bir ömrünün ortasını yaşamış insan, bir dünya görüşünün dəyişmiş insan olaraq, mənim üçün sevgi o səninlə hər tərəfli uyğun olan bir qadınla olmaqdır. Yəni istər xasiyyətiniz düz gəlməlidir, məişətdə yaşayışınız düz gəlməlidir. Hamısı bir yerdə kompleks şəkildə bir-birini tamamlamalıdır. Yəni, olur ki, baxın, xasiyyətiniz belə görüşürsünüz, hər şey yaxşıdır, düz gəlir, amma başlayırsınız birgə yaşayışa, birgə yaşayışda nə bilim. Əslində, hər bir insanın mənfi və müsbətləri var da. Bu uyğunluq, belə deyək, ideallıq axtarışı ondan ibarətdir ki, qarşı tərəfin o mənfi xüsusiyyətləri sizin üçün qəbul edilə biləndir, cüzidir. Yəni, istənilən halda o mənfi xüsusiyyətlər. Bəs Ruslan, sizdən bəy kimi soruşuram. Mənim üçün maraqlıdır sizin də fikriniz. Belə bir fikir oxumuşdum ki, ideallıq, ideal bənzərlik, ideal eyni şeyi düşünmək və bir-birini tamamlamaq sadəcə rahat yaşamağın düsturudur. Amma xoşbəxtliyin deyil, çünki xoşbəxt olmaq üçün və böyük sevgi üçün əksinə bir-birinin əksini düşünmək və bir-bir ziddi olmaq lazımdır. Çətin olmaz belə bir sevgi. Əslində bilirsiniz, bunu o anlamda deyiblər ki, yəni hər şeydə tamamilə uyğunsunuzsa, bu bir balaca həyatda monotonluq yarada bilər və bir-birindən bezə bilər. Sizdə nəsə bir adrenalin çatışmır. Arada bir dalaşmaq lazımdır. Bəli, sözsüz. Amma bunun mən dediyim uyğunluğa düşünürəm ki, heç bir adiyyatı yoxdur. Bu əslində insanların, yəni sevdiyin insanla edə biləcəyin şıltaqlıqlardırmı, rəng qatan və səni bezdirməyən. Tutaq ki, hər halda biz hamı ilə sevdiyimiz insanla olduğumuz kimi eyni olmuruq da. Sevdiyimiz insanla bir evdə yaşayırıqsa daha açığıq. O uyğunluq mən dediyim ayrı bir şeydir, amma o bir-birinə bezdirməmək üçün, yəni qeyri-eynilik isə o bir-birinə olan şıltaqlıqlar, belə necə deyim, arada bir bəlkə düşən mübahisələrdə maraq qata bilir, rəng qata bilir. Ruslan, insanda ən çox dəyər verdiyiniz xüsusiyyət nədir? Səmimilik, dürüstlük. Düşünürəm, bu kifayət edir. Əslində, hamımız bunu gözləyirik, düz deyilmi? Heç kim dürüst və səmimi olmayan bir insanla nə yaxın olmaq istəmir, nə? Bəs özümüzdə necə alınırmı? Yetər qədər səmimilik bəzən bizi sadə lövə bənzətmir ki? Əslində, haqlısınız. Yəni, müasir dövrdə elə bir zamanda yaşayırıq ki, çox səmimi olanda insanlar sadə lövlükdən istifadə edə bilirlər, belə filan. Mən özüm barəsində deyə bilərəm ki, o qədər də sadə löv insan deyiləm, amma o səmimi olmağa çalışıram. Amma bu da nə dərəcədə alınır, bu artıq sualdır. Çünki elə situasiyalarda olursan ki, səmimi olmalı
deyilsən orada. Elə danışıqlar aparırsan ki, səmimi olmalı deyilsən, bu tələb olunur. Amma yəni bilirsiniz, belə deyək də, biz səmimiyyət deyəndə indi hər adama qarşı da onu tətbiq eləyənməliyik. Amma mən sevdiyim insanlardan yəni bunu gözləyirəm ki, səmimi olsunlar. Hansılar ki, mən yaxın dostlarım çərçivəsində salmağa hazırlaşıram, o insanlardan gözləyirəm. Yəni hər adamdan da səmimilik, dürüstlük gözləmirəm. Heç lazımdır. Etibarım sizə deyim ki, o qədər də güclü deyil. Bəli, mən insanlara şans verirəm, yəni müəyyən müddət. Amma həmişə beynimdə bir sual olur. Çünki bir neçə dəfə aldanmışam, aldadıblar. Yəni bu anlamda tam 100% kiməsə etibar eləyib yaxınlıq göstərmək məndə alınmır heç vaxt. Əslində, incəsənət insanları, xüsusən də səmimiyyəti və dürüstlüyü sevən insanlar bir də bağışlayan olurlar. Biraz həlim xarakterli olurlar. Nəyi bağışlamazsınız? Ümumiyyətlə, bağışlayan Allah da elə bir iqtidarımız da yoxdur, amma nə var ki, siz düşünürsünüz ki, heç vaxt bu addım sizin üçün bağışlanılan deyil? Bilirsiniz, bağışlamamaq nisbi bir anlayışdır. Bağışlamayıb neynəyəcəksən, yəni nəticəsi nə olacaq? Bu daha maraqlıdır. Amma yəni bağışlamamaq deyib, mən deyim ki, sizə kimsəniz, mən sizi bağışlamayacağım, yəni nə olsun? Yəni bu mənim üçün heç nəyi dəyişmir. Nə etsəm? Xeyr, onu soruşmadım. Nəticən deyil. Hansı əməl var ki, siz düşünürsünüz ki, məhz o hərəkəti ən doğmanızda belə görsəniz, artıq həmin insan sizin üçün bitmiş insandır, yəni sizin həyatınızda olmayacaq insandır. Bilirsiniz, bu konkret situasiyada nasıldır, amma ümumi olaraq onu deyim ki, münasibətlər o zaman bitir ki, artıq inam bitir. İnam. Yəni, inamı bitiriləcək bir şey etdikdə, yəni bağışlamamaq deyə bir şey deyil, hər şeyi bağışlaya bilərəm, amma bağışlayıb Allaha tapşıracağım və salam, yollarımız ayrılacaq, bəli. Belə deyək, istər dost olsun, istər sevgili olsun və s. Yəni, bağışlamıram sən deyib də nə olsun, yəni yenə deyirəm, nəticə yoxdur. Yəni bağışlamaq hər şey bağışlaya bilərəm, amma o adam mənim yanımda olacaqmı sonra? Olmayacaq. Yəni bu bundan gedir söhbət. Ona görə inamı itirə biləcək hər hansı bir hərəkəti siz dediyiniz mənada bağışlamamaq olur. Ən böyük təhlükə bu dünyada yaşadığımız zamanda şübhədir. Bir dəfə şübhə düşdüsə ürəyimizə artıq onun təhlükəsindən heç bir vaxt çıxmır. Ona görə də ətrafımızdakı insanları şübhələndirməməyə çalışmalıyıq. Bu isə dürüstlükdən və biraz öncə siz dediyiniz səmimiyyətdən keçir. Ruslan Sabitlə, istəyirsinizmi? Məsələn, belə bir fikir var. Ramiz müəllim söyləmişdi. Qeyd edirdi ki, aktyorun ürəyi oynanmamış rolların məzarlığıdır. Hansı rol var ki, istərsiniz ki, məs ən böyük bəlkə də sizin bura aktyorluğa olan meylinizdə böyük rol oynayıb, böyük təsir göstərib ki, siz o rolda özünüzü görürsünüz. Rollarda və yaxud da. Belə bir rollar var, tamaşaçılar bəlkə məni tanıyan tamaşaçılar artıq bilirlər bəlkə də. Mən həmişə iş adamı oynamaq istəmişəm. Bunu oynadım artıq demək olar ki, istəyərdim cəsus rolu olsun, James Bond tipli, Tom Cruise tipli belə bir rollar oynamaq istərdim və bir də vampir rol oynamaq istərdim. Maraqlı. Filmdə yəni. Maraqlı fikirlərdir. Bəs tarixin qəhrəmanları necə? Elə bir qəhrəmanımız varmı ki, məsələn, onu oxumusunuz və nə vaxtsa onu canlandırıram düşüncəsi yox, keç? Yəni, bu ana, bu saata elə ki, ağlımda elə bir şey yoxdur. Gəncliyin ən kamil dövrü 65 yaş sayılır. Hansı ki, o yaşa hələ çox yol getmək lazımdır. Amma yenə də arxaya dönüb baxacağımız xeyli illər də keçib. Necə düşünürsünüz? Heç təəssüf olan, təəssüflə xatırladığınız zamanlar varmı? Yoxsa elə məşhur mahnıda deyildiyi kimi ötən günlərinizin qayıtmağını istərdinizmi? Yox, bilirsiniz, mən ümumiyyətlə belə deyək də, ola bilər bu yaşıma kimi hər hansı bir səhv addımlar atmışam. Hansını ki, geri qayıtsaydıq düzəltmək olardı və s. Amma mən heç vaxt keçmişə qapanıb da onları düşünmürəm. Və bu vaxta kimi atdığım səhv, düz fərq eləmir mənim üçün. Addımlardan peşman deyiləm və təəssüflü hissi keçirmirəm. Mən irəliyə baxıram, fikirləşəm ki, irəlidə nələr eləmək olar. Çünki səhv elədiyimi artıq eləmişəm və oturub bunun peşmançılığı ilə yaşamaq da yoxdur. Yəni, elədiyim heç bir şeyə görə heç vaxt peşman olmuram. Edirəm, etdim. Nəticə bu olmadı, keçirik o biri variantı. O olmadı, bu. Belə bu həyatı irəliləyir. Yenə də heç vaxt deməyək. Növbəti sualımızı keçək. Ruslanın hobbiləri nələrdir? Nələrlə məşğul olur? Kino sayəsində gələndən sonra bütün hobbilərim itib. Nə bilim, əvvəllər o deyirdim sizə fokuslar göstərərdim. O mənim hobbim olmuşdu. Bir dövrlər marka topluyordu. Bu mənim hobbim olmuşdu. Hansılar ki, yəni bugün yoxdur. Bugün sadəcə olaraq mənim üçün evdə olan o sintezatorum var. Arada bir oturub onun qarşısında nəsə ifa edirəm və içərdən nəsə gəlirsə başlayıram onu yazmağa növbəti bir melodiya olaraq. Belə də hobbi üçün yox, amma həyat tonusu üçün idmanla məşğul oluram. Bu qədər. Hələ ki, heç nə yoxdur, belə deyək. Ümumiyyətlə, hər kəsin öz dünyası var və hər kəsin də o dünyada gördüyü rənglər müxtəlifdir. Sizin dünyanıza, mənəvi dünyanızdan söhbət gedir. Baxanda, hansı rənglər daha çox
görmək mümkündür. Bu rənglər son zamanlar dəyişib açığını desəm, əvvəllər yəqin ki, ağ, qara, boz rənglər idi. İndi əlvanlaşıb daha çox orada qırmızı ola bilər, yaşıl ola bilər, narıncı rəng ola bilər. Bu rənglər artıq daha çoxdur mənəvi dünyamda. Özünüzü qısaca xarakterizə etsəniz, nə deyərsiniz özünüz haqqında? Çox mürəkkəb insanım. Mürəkkəb olmaq əslində əziz dinləyicilərimiz qorxudan amil deyil. Mürəkkəblik rəngarənglik deməkdir və əmin olun ki, bəzən sadə görüb, sadə bildiyib, sadə qəbul etdiyimiz insanlar daha çətin olur. Bizim həyatımızda nəinki mürəkkəb hesab etdiyimiz, çünki mürəkkəblik sadəliyin vəhdətidir. Öhdəsindən gəlmədiyiniz insanlar varmı həyatınızda? Bir iş varmı ki, neçə vaxtı mübarizə aparırsınız, ancaq hələ öhdəsindən gəlməmişsiniz? Düşünürəm, yox. Nə elə bir insan yoxdur. Yəni, kimlən dostlaşmışamsa, münasibətim olubsa, ünsiyyət qurmuşamsa, hamısının öhdəsindən gəlmişəm və elə bir iş də olmayıb ki, öhdəsindən gəlməyib. Yəni, qarşıma həmişə nə məqsəd qoymuşamsa, ona çata bilmişəm. Şükür Allaha ki, nə məqsəd qoymuşam, həmişə çata bilmişəm. Oynadığınız rollar içərisində daha doğma hiss etdiyiniz, məhz həyatda da bu obrazda uğur qazanaram dediyiniz rol hansı olub? Yəqin ki, elə sonuncu yaratdığım Həmid obrazı Sənə inanıram serialında. Həm o mənə daha çox uğur gətirdi, belə sonuncu olaraq. Əslində, bilirsiniz, bütün rollar uğur gətirir. Yəni, bu mənada ki, sən çəkilirsən, səni görürlər növbətisinə, dəvət eylər növbəti. Yəni, getdikcə hər bir layihə uğur gətirir. Bu anlamda, yəni, ən sonuncu. Həmid obrazı çox maraqlı obrazı idi. Düzdür, o serialın çəkilişləri bitirib, amma efir vaxtı hələ də davam edir. Həmid obrazı çox maraqlı obraz oldu mənim üçün və onu oynamaq da həqiqətən çox maraqlı oldu. Çox rəngarənglik nümayiş elətdirə bildik. Yəqin ki, yenicə işdən ayrılanda ailənizlə mübahisəniz olmuşdu. Bəlkə də onlar sizin maddi dəstəyinizi də kəsmişdilər ki, peşman olub yenidən işinizə qayıdasınız. Bugün necə? O fəxr duyğusu və yaxud da ki, sizin bu uğurunuzu görüb sizə vaxtında dəstək olmadıqları üçün belə məyusluq duyğusu varmı? Yoxsa yenə də mi sizi hansısa masa başında, iş otağında təsvir edirlər? Mən bu sahəni seçəndə atam artıq rəhmətə getmişdi, amma anamın xoşuna gəlmirdi təbii ki, amma mən elə bir insanam ki, qarşıma məqsəd qoydumsa onu eləyəcəm. Ona görə anamın əleyhinə də olaraq getməyə məcbur qaldım. Sonra bir müddət durğunluq dövrü yaşandı bu anlamda, amma anam hələ də utanırdı, haradasa desin ki, oğlum keçib aktorluğa, dövlət qulluğunu atıb keçib, yəni qalustuk kostümü atıb keçib aktorluğa. Anam utanırdı, amma son vaxtlar artıq mənlə fəxr eləməyə başlayıb. Nə vaxt ki, qonşular gəldilər, dedilər, Ruslanı bəs efirdə gördüyü nə yaxşı, siz demə Ruslan o belə bu cür potensialı varmış filan. Zamanla necə yola gedirsiniz Ruslan? Zamanla çox yaxşı, yəni işlərini əgər planlaya bilirsənsə, deməli zamanla da yola gedəcəksən. Düzdür, hərdən bəzi işləri çatdıra bilmirəm, amma çalışıram ki, zamanı, necə deyim, qaçıb yaxalaya bilim və həmin işləri də çatdırım. Çox sağ olun, həmin zamanla yola getmədiyiniz və dəyərli olan vaxtımızın 50 dəqiqəsini bizə ayırdığınız üçün. Belə bir söz var, deyirlər ki, keçirdiyimiz zaman yox, boşa keçirdiyimiz zaman üçün təəssüflənməliyik. Arzu edirəm ki, boşa zamanınız keçməsin. Çünki çox insan həyatı çox dəyərlidir və hələ aktyorluqda bu çox dəyərlidir. Çünki necə deyirlər, bu həm xanımlar, həm də bəylər üçündür. Gedər gözəllik, bir gün bizə də qalmaz. Sözsüz ki, aktyor olmaq təkcə gözəl olmaq demək deyil, görünüş cəhətdən. Aktyor olmaq həm də sizin biraz öncə vurğuladığınız kimi sənətini sevmək və bu sənətdə irəliyə getmək, çevriliş etmək arzusu deməkdir. Mən də sizə bu arzunuza çatmağı diləyirəm və inşallah növbəti və biraz öncə adlarını çəkdiyiniz rollarınızdan sonra yenidən sizi qonaq kimi görmək istəyirəm. Uğurlar, müvəffəqiyyətlər. Çox sağ olun bir daha gəldiyiniz üçün və əziz dinləyicilərimiz qeyd etdim ki, daha bir görüşün bu saatını yekunlaşdırırıq. Sonda Ruslan Səbirli öz fikirlərini söyləyəcək. Zümrüd xanım, mən də sizə öz minnətdarlığımı bildirirəm. Doğrudan həqiqi bir maraqlı, sakit, belə həzin bir veriliş oldu. Mən ən azı daxilimdə bunu hiss elədim. Yəni sakitcə oturub üz-üzə danışa bilirik və tamaşaçılarımıza fikrimizi rahatlıqla çatdıra bilirik. Ümid edirəm ki, tamaşaçılar mənim barəmdə daha da yeni nələrsə öyrəndilər və yaxud da bəlkə də nələrsə qaranlıq qaldı. Əslində qaranlıq qalmalıdır ki, növbəti verilişlərdə də gələk nəsə paylaşaq. Ona qeyd edim ki, dinləyicilərimiz saatın tamamında ölkəmizdə və dünyada baş verən ən son xəbərləri bizdən öyrənəcəksiniz. Dərhal sonra isə sizin istəklərinizə kökləndiyimiz növbəti saata keçid alacağıq. Hələ ki, bu qədər. Sağ olun.